Gözlerimin nuru kimi azalır. Üzü qiblə, sözü gerçək adamlar. Hər görəndə bulandırır könlümü qara niyyət, qara milçək adamlar. Söz danışdım, qurnaz qurnaz baxdılar. Mən alışdım, söyləndilər, bəxti var. Oh, sonda mənim ümidimi yıxdılar bu görəcək, bu sürünçək adamlar. Yalmanmağa ətək tapır, əl gəzir. İşi düşdü, şirin şəkər dil gəzir. Yaxşıların bostanında gül gəzir. Yamanlığa hazır dipçək adamlar. Çiğnim dönsə, əlinizdə daş oyaq. Hər kəsənin öz yükü var, daşıyaq. Siz tor qurur, mən yol çəkim, yaşıyaq. Ay yarımçıq, ay hörümçək adamlar. Dolanır hər yanı, bir maraq ilə. Axşam kabab olsun, səhər xaş olsun. Nəfsi elədi ki, basıb yiyəcək qara torpaq olsun, biri daş olsun. Bir sözü yüzünü bada verəndir. Bu işdə özünü oda verəndir. Dostunun yamını yada verəndir. Tək qabağında yağlı aş olsun. Axtarıb özünə yoldaş tapacaq. Əli işləyəcək, gözü baxacaq. Axırda dəryadan quru çıxacaq. Bir dəfə görmədim, işi yaş olsun. Kələklə gəlmişdi, getmir küləklə. Yerdə mən bezmişəm, göydə mələklər. İlahi, ilahi dünyanı bir də ələ ilə. Qoyma yer üzündə, Allah şeytənə nəhlət eləsin, demişdim ha. Qoyma yer üzündə, bu namərd olsun. Ağsu rayonu, Pirəsəndi kəndi, Sabir Sarvan, Allah sənə rəhmət eləsin. Sizlərə isə can sağlığı, sevgili soydaşlarım. Salamat qalın, Allah amanında. Allah sizə yar olsun, evdə qalın.